Əsgərə məktub. Salam vətənimin igid oğulları. Mən Tovuz rayonu Düzqırıqlı kənd 1 sayılı tam orta məktəbin 5B sinif şagirdiyim. Mən Azərbaycan ordusunun qüdrətinə bu yay Tovuz döyüşlərində şahid oldum. Atəş səsləri evimizdən rahatlıqla eşidilirdi. Amma çox rahat idim və heç nədən qorxmurdum. Azərbaycan ordusunun qüdrətinə inanırdım. Sentyabrın 27-sindən başlayan döyüşlər Azərbaycan ordusunun gücünü bir daha dünyaya sübut etdi. Bugün Azərbaycan vətəndaşı dərk edir ki, ərazi bütövlüyümüzün məsələsində yeganə güc Azərbaycan ordusudur. Biz bugün işğal olunmuş rayonlardan erməniləri qovub bayrağımızı sancırıq. Bugün Azərbaycan xalqı Ali Baş Komandanın rəhbərliyi altında bir yumruq kimi birləşir, dünyaya haqqı davamızı sübut edirik. Var olsun Azərbaycan əsgəri, mən gələcəyin əsgəriyəm. Əsgəri salam adlı məktub. Salam igid əsgər, mən fəxr edirəm ki, Azərbaycanın sizin kimi cəsur, igid, güclü oğulları var. Mən bilirəm ki, siz vətən üçün canınızdan da keçməyə hazırsınız. Mən hər gün dua edirəm ki, heç bir ananın gözü yaşlı qalmasın, heç bir uşaq atasız böyüməsin. Mənim arzum budur ki, bütün Azərbaycan əsgəri sağ salamat evlərinə qayıtsın, yaxınlarına qovuşsun. Əgər siz olmasaydınız, biz evimizdə rahat yerdə deyil, küçələrdə soyuq havada düşməndən qaçırdıq. İndi elə nələ fəsildir ki, havalar soyuyur, yağışlar başlayır. Mən bilirəm ki, siz soyuq yerdə yatırsınız, bir qrup var. Atam da bu qrupun bir üzvüdür. Bu qrupda əsgərlər üçün yorğan, ədiyal, corab alınır və verilir. Mən də kömək etmək istədim və öz yorğanlarından bir neçəsini verdim. Könüllülərdən kimin nəyə gücü çatırdısa kömək etdi. Hər evində nə var idisə verdi. Ancaq sizə nə etsə azdır. Çünki siz bizim bütün canınızı heçə sayırsınız. Mən fəxr edirəm ki, belə güclü dövlətim var. Yaşasın Azərbaycan. Mən Tovuz rayonu, Düzqırıqlı kənd, 1 saat tam orta məktəbin, 5-5 sinif şagirdi Xasiyevə Anarə. Əgər mənim ailəm döyüş bölgəsindən uzaqda yaşasaq da, ürəyimiz sizinlədir. Siz vətəni qoruyan qəhrəman əsgərlərsiniz. Sizin sayənizdə bugün biz rahat nəfəs alırıq. Sizə dəyən bir güllə bizim ürəyimizə gəlir. Allah bütün əsgərlərimizi qorusun. Siz ki, qüdrətli Azərbaycan əsgərsiniz. Salam, mən Məmmədova Banu Çiçək. Əsgərlərə aid yazdığım məktubu sizlərə oxuyuram. Əsgərlərə salam. Salam əsgər, necəsən? Bu məktubu sənə yazan kiçik bir vətəndaşdır. Azərbaycanlıyıq hər ikimiz, həm yerliyik. Yəqin qışda oralar çox soyuq olur. Amma sənə o qış, boran təsir etmir və sən bizləri qorumaq üçün əlindən gələni edirsən. Sənə və bütün əsgərlərə təşəkkür edirəm. Sizləri çox sevirəm. Qarabağ, Azərbaycan. Salam vətənimin igid oğulları. Mən Tovuz rayonu Düzqırıqlı kəndi bir sayıl tam orta məktəbində oxuyuram. 5-5 sinif şagirdiyəm. Sən məni bəlkə də heç vaxt tanımayacaqsan, amma mən sənin qüdrətindən belə deməli tanıyıram. Sən vətənimi canından üstün tutursan, mən mənim ailəm döyüş bölgəsindən uzaq yaşasaq da ürəyimiz sizinlədir. İşğal altında olan torpaqlarınızı alırsınız və almağa da davam edirsiniz. Mənim noyabrın 11-i ad günümdür və mən ad günümü noyabrın 11-i yox, Şuşada, Xocalda və s. torpaqlarımız anlamda keçirəcəm və mən ümid edirəm ki, mən bu arzuma tez bir zamanda çatacağım. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan! Yaşasın Ali Baş Komanda! Qarabağ! Azərbaycan!